Birinci siniflərə qəbul prosesinə start verildi. Prosesin daha çevik və şəffaf təşkil məqsədilə dövlət ümumi təhsil müəssisələrinin birinci siniflərinə qəbul elektron sistem vasitəsilə həyata keçirilir. Belə ki, keçən tədris ilində məktəbə hazırlıq qruplarında təhsil alan şagirdlərdən 94 min nəfər artıq birinci sinifə birbaşa yerləşdirilib. Bunu Təhsil Naziri Emin Əmirullayev Facebook səhifəsində yazıb. Bütün valideynlər və qanuni nümayəndələr uşaqları sərbəst şəkildə 3w.mektebeqabul.edu.az elektron portalı vasitəsilə qeydiyyatdan keçirə bilərlər. Qəbulla bağlı hər hansı çətinliklə qarşılaşdıqda qeyd olunmuş WhatsApp hesablarına və yerlərdə, yəni Bakı şəhərdə daxil olmaqla fəaliyyət göstərən alternativ qeydiyyat mərkəzlərinə müraciət edə bilərsiniz, deyə nazir bildirib.